özlərinə və öz bacarıqlarına inansınlar, gördükləri işi sevərək görsünlər və özlərini sevdiyi işdə tapsınlar. Küçə mühitində və çətin həyat şəraitində yaşayan 100-dən çox uşaq aşkar edilmiş, ehtiyacı olan uşaqlar tibbi müayinə göstərilmiş və həmin uşaqlar öz sahələri üzrə yönləndirilmişdir. 1998-ci ilin iyul ayının 18-də Tovuz rayonunda anadan olmuşam. 2004-cü ildə Bakı şəhərində 102 saylı tam orta məktəbdə 1-ci sinifə daxil olmuşam. 2015-ci ildə bitirmişəm. Məktəb illəri dövründə hər zaman fəal şagird olmuşam. Yaşadığım regionda Binəqədi rayonunda Azərbaycan dili və ədəbiyyat fənnindən 1-ci və 2-ci yerlərə layiq görülmüşəm olimpiadalarda. 2015-ci ildə Azərbaycan Dövlət İqtisad Universitetinin biznes idarə edilməsi ixtisasına qəbul olmuşam. 3 il ərzində fakültənin dekanlığında müxtəlif koordinatorluq etmişəm. Təşkilati işlərdə və tədbirlərin həyata keçirilməsində yaxından köməklik göstərmişəm. 2019-cu ildən etibarən isə təhsilimi Bakı Mühəndisliyi Universitetinin MBA Maliyyə ixtisası üzrə davam etdirdim. Könüllü fəaliyyəti mənim həyatımda hər zaman xüsusi bir önəmli rol olub. İlkin olaraq Regional İnkişaf İctimai Birliyində də könüllü olaraq fəaliyyətə başladım. Universitetdən məzun olduqdan sonra fəaliyyətimi əməkdaş qismində davam etdirmək fürsəti qazandım. 6 ilə yaxındır ki, Regional İnkişaf İctimai Birliyinin əməkdaşıyam. Bu illər ərzində müxtəlif yerli və beynəlxalq layihələrin icrasında işləyərək mən komandada işləmək bacarığı, idarə etmə bacarıqları və liderlik bacarıqlarımı daha da inkişaf etdirdim. Hazırda isə beynəlxalq təşkilatlarla əməkdaşlıq şöbəsində layihə meneceri olaraq uşaq hüquqları, gənclərin potensial bacarıqlarının artırılması, ekoloji məsələlər, inklüziv təhsil və ictimai təşəbbüslər fəaliyyət istiqamətində fəaliyyət göstərirəm. Təcrübə qazandığım geniş miqyaslı layihələrdən biri də COVID-19 pandemiyası zamanı ölkəmizdə tətbiq edilən xüsusi karantin rejimi dövründə Heydər Əliyev Fondu və Regional İnkişaf İctimai Birliyinin birgə təşkilatçılığı ilə həyata keçirilən Biz Birlikdə Güclüyük aksiyası idi. Uşaq hüquqları və inklüziv təhsil sahələri bir-biri ilə sıx bağlı olan iki sahədir. Bu sahədə də həyata keçirdiyimiz erkən uşaqlıq dövründə inkişaf layihəsini misal göstərə bilərəm ki, 3 il ərzində həmin layihənin koordinator olaraq fəaliyyət göstərmişəm. 0-8 yaş arasında olan uşaqların sosial və əqli baxımından inkişafı, valideynlərin maarifləndirilməsi, beynəlxalq və yerli mütəxəssislərin layihəyə cəlb olunması, düzgün informasiya axınının və mübadiləsinin təmin edilməsi istiqamətində 3 il ərzində fəaliyyət göstərmişəm. Digər bir layihə isə pandemiya dövründə həyata keçirilən körpə və azyaşlı uşaqlara, hamilə qadınlara və süd verən analara dəstək məqsədi ilə həyata keçirilən tibbi dəstək aksiyası idi ki, aksiya çərçivəsində Ağdam və Ağcabədi rayonlarında müharibədən əziyyət çəkmiş 600-dən çox körpə, uşaq və qadınlara tibbi dəstək həyata keçirildi. 2 ay müddətində psixoloqlar, pediatrlar, nevroloqlar və uşaq psixiatrları həmin bölgələrə ezam olundu və ehtiyacı olan analara və uşaqlar tibbi dəstək ləvazimatları vasitəsilə təmin olundular. Digər bir vurğulamaq istədiyim layihə isə 2024-cü ildə uğurla həyata keçirilən uşaqların rəqəmsal cəmiyyətdə zərərli informasiyalardan qorunması layihəsi idi ki, kiberbullying barədə məlumatların verilməsi və bu sahədə yaranan problemlərin aradan qaldırılması istiqamətində uşaqlara və valideynlərə kömək göstərmək məqsədi daşıyırdı. Bu layihələrdən biri də layihə rəhbəri olduğum qlobal iqlim dəyişikliyinin uşaqların sağlamlığına təsiri layihəsi idi. Kür çayı hövzəsində Tuqay meşələrinin karbon tutma potensialının artırılması və meşə ekosisteminin bərpası layihəsi də 2024-cü il ərzində uğurla həyata keçirildi. Mənim üçün hər zaman maraq doğuran sahələrdən biri isə uşaq hüquqları və bu sahədə həyata keçirilən tədbirlərə davamlı olaraq dəstək verməkdir. Bu sahədə də Regional İnkişaf İctimai Birliyi tərəfindən koordinatoru olduğum və uğurla həyata keçirilən digər bir layihə isə küçə mühitində olan uşaqlar arasında fəaliyyət mexanizminin inkişafının qurulması layihəsidir. Bu layihənin
fəaliyyət istiqamətində küçə mühitində və çətin həyat şəraitində yaşayan 100-dən çox uşaq aşkar edilmiş, ehtiyacı olan uşaqlar tibbi müayinə göstərilmiş və həmin uşaqlar öz sahələri üzrə yönləndirilmişdir. O cümlədən layihə çərçivəsində hər bir rayon üzrə mobil qruplar yaradılmış və sahə tədqiqatları zamanı o uşaqların aşkarlanmasında və onlara dəstəyin göstərilməsində, sorğuların aparılmasında iştirak etmişdir. Bu xəbəri alarkən ilkin olaraq, təbii olaraq çox qarışıq hisslər keçirdim. Çox sevinirdim, çünki bu mənim illərlə çəkdiyim əziyyətimin bəhrəsi idi və mən düşünürəm ki, bu mükafat yalnız mənim yox, mənlə birgə çalışan komandamızın hər bir fərdinin uğurudur. Eyni zamanda bu əlavə bir məsuliyyətdir və xoş bir məsuliyyətdir. Bu yüksək mükafata layiq görülməyə görə bir müstəqil Azərbaycan gənci olaraq cənab prezidentə öz təşəkkürümü bildirirəm. Uğur qazanmaq istəyən gənclərə ilk tövsiyəm o olardı ki, hər zaman özlərinə və öz bacarıqlarına inansınlar, gördükləri işi sevərək görsünlər və özlərini sevdiyi işdə tapsınlar. Bu balansı qorumaq çox vacibdir. Belə işlər